Ne kadar ki onlar yüksek dövlət postlarındadır, təhlükə bütün Azərbaycanlıdır. Bilirsiniz onlar niyə Tərtərdə törədib cinayeti, bilirsiniz onlar niyə Beyləqanda törədib, niyə Xəzərdə törədib. Çünki onların əli çatmır, hərbi sistemdə olduqları üçün əli çatmır Gəncədə törətməyə, Bakıda törətməyə. Siz təsəvvür edirsiniz mi, belə bir cinayetkar dəstə, xəyanətkar dəstə ölkədə hakimiyyəti ələ keçirir. Bunlar Azərbaycanı qan gölündə batırırlar. Nə qədər ki, onlar Azərbaycana belə təhdid yaratmıblar, onların özünü batırmaq lazımdır. Qan gölündə demirəm, qanun buna icazə vermir. Həbsxana kameralarında. Amma bu istiqamətdə heç bir irəliləyiş görünmür. Hakimiyyət özünü belə aparır ki, biz bilirik nə zaman vaxt yetişəcəkdir. Necə ki, gec olmayıb. Hakimiyyət hər şeyi bilir, amma sonra təcrübə göstərir ki, hakimiyyət heç nəyi bilmirmiş. Və ya çox şeyi bilmirmiş. Mənim demək istədiyim budur bu halda. Təşəkkür edirəm Mələstun bəy. Yeni qoşulan izləyiciləri salamlayıram. 1200 civarında izləyici var. Hər birinizə təşəkkür. Efiri bəyənin ki, daha çox insan xəbər tutsun. Bu Mələstun bəy, Putin'in vəziyyətinin pisləşməsi, yəni orada mümkün olan hərbi çevriliş və s. Yəni bunlar reallaşdıqca Azərbaycandakı 5-ci kolonun vəziyyəti necə olacaq və Tərtər işi məxsus olaraq, yəni Putin'in vəziyyətinin pisləşməsinə pəs mütənasib olaraq daha çox ehtimalla açıla bilərmi? Yəni kütləvi həbslər və s. Yəni bir əlaqə var mı aralarında? Buyurun. Xeyr, əks əlaqə var, təəssüf ki. Nəzərə alsaq ki, bax bu cinayəti törətmiş şəxslər, bunlar Rusiyanın hərbi infrastrukturuna bağlı şəxslərdir. Hərbi sənaye kompleksinə, Müdafiə Nazirliyinə, baş qərargaha, Qəruya, həmin o hərbi kəşfiyyata bağlı şəxslərdir. Rusiyada hərbiçilərin hakimiyyətə gəlmək ehtimalı gündəmdə qaldıqca, bu cinayətkarların cəzalandırılması uzanacaq, gecikəcək. Mən burada əks əlaqə görürəm. Təəssüf ki, bu belədir. Məhz o səbəbdən də Bakıda bir gözləmə mövqeyi tutublar. Görək Rusiyada hakimiyyətə kim gələcək, kim olacaq hakimiyyətdə. Biz bugün bu hərbiçilərin Azərbaycandakı tör töküntülərini həbsxanaya atarıq. Sabah onlar Rusiyada hakimiyyətə gələr və başlayarlar bizə qarşı addımlar atmağa. Yüksək ehtimalla Azərbaycan hakimiyyətinin düşüncəsi budur. Amma Azərbaycan hakimiyyəti bir şeyi nəzərə almalıdır. Bunun üçün SSR-nin, Rusiya imperiyasının, elə Rusiya dövlətinin özü, müasir Rusiya dövlətinin özünün taktikasına baxmaq lazımdır. Hakimiyyət uğrunda mübarizə Moskvadan başlamır, əyalətlərdən başlayır. Və Rusiya siyasi çevrələrində, istisnasız olaraq bütün siyasi çevrələrində, istər hərbçilər olsun, istər həmin o KGB, FSB generaliteti olsun, istər nə bilim oligarklar olsun, kimlər olsun, Azərbaycan əyalət kimi nəzərdən keçirilir. Biz deyirik müstəqil dövləti. Bizim üçün o müstəqil dövləti. Onlar Azərbaycana müvəqqəti itirilmiş əyalət kimi baxırlar. Və bütün Moskvada, Kremldə tarix boyu getmiş siyasi intriqaların bünövrəsi əyalətdən başlayıb, məxsusi olaraq da Cənubi Qafqaz bölgəsində. Təsadüfi deyildi ki, gəlin uzağa getməyək. Mən söhbətdə belə tez isimin çılpaq görünməməsi üçün məcburam misallar gətirim. Lenindən sonra Sovet hökumətində kim başçılıq edirdi? Stalin. Stalinin keçirdiyi həyat yolu, tarixi harayla bağlıydı? Qafqazla. Qafqazda olmağı bir yana, Stalin çox sıx Bakı ilə bağlı olub. Bunu hər birimiz bilirik. Hətta həbsxanada da yatıbdı. Ondan sonra Stalinə rəqabət təşkil edən kim idi? Sergey Kirov. Sergey Kirov kim idi? 1920-ci il aprelin 28-də müstəqil Azərbaycanı işğal edən 11-ci Qırmızı Ordunun komandanı. Və sonradan da Azərbaycan Komünist Partiyasının, Bolşevik Partiyasının, Mərkəzi Komitəsinin birinci katibi. Təəccüblü gəlmir ki sizə, iki Bakıdan çıxmış lider arasında hakimiyyət mübarizəsi gedirdi. Stalin Kirovu öldürtdürdü və ondan istifadə edib bütün oponent düşərgəsini represiya məruz qoydu. Stalinin ətrafında ən önəmli figurlardan biri kim idi? Beria, Lavrenti Beria. Lavrenti Beriyanı hətta
Azərbaycan Xalq Cümhuriyyətinin kəşfiyyatına işləməkdə belə rəsmi ittiham ediblər məhkəməsində. Mən eyni qaydada 60-cı illərə gələ bilərəm, 70-ci illərə gələ bilərəm, yəni keçən əsrin 60-70-ci illərində. Moskvada gedən mübarizə hökmən əyalətdən və hökmən Azərbaycandan qaynaqlanıb. Mən bundan Azərbaycanın əhəmiyyətini süni şəkildə artırmaq istəmirəm. Mən sadəcə olaraq faktı konstatasiya edirəm. Faktları daha doğrusu. Və düşünmək ki, Rusiyada çevriliş olacaqdı, məsəl üçün, hərbçilər hakimiyyətə gələcək. Biz burada özümüzə elə aparaq ki, bizə heç nə olmasın sonra. Birinci biz olacaqdı. O çevriliş bizdən başlayıb Rusiyaya gedəcəkdi. Qafqazdan başlayıb gedəcəkdi. Bax, budur mənim demək istədiyim, Abid bəy. Bunun üçün tarixi tarixçi səviyyəsində yox. Elə həvəskar səviyyəsində bilmək kifayət eləyir. Tarix isə spiral üzrə inkişaf eləyir. Bunu artıq tarix özü dəfələrlə sübut edir. Bu mənada, mən düşünürəm ki, Azərbaycan hakimiyyətinin tutduğu yol yanlış yoldur. Getdiyi yol yanlışdır. Mövqeyi yanlışdır. Yanaşması, dəyərləndirməsi yanlışdır. Bugündən gec olmayaraq, mən obraz deyirəm bugün, bütün bu cinayətkarlar zərərsizləşdirilməlidir ki, onlar Azərbaycan dövlət çevrilişini həyata keçirmək gücündə olmasınlar. Amma biz bunu hələ görmürük, təəssüf ki. Biz əksini görürük. Onlar ruhlandırılır, onlar tərtər qurbanlarının üzərinə gedirlər, onlara hər cür təzyiq edirlər, tərtər cinayətini ifşa edənləri özlərini hədəf alırlar. Heç bir kömək olmayacaqdır. Hədəf alıb neyinəyəcəksiniz? Uzaq başı hansısa bir saxta ittihamlardır. Mən bu tərtər cinayətini ifşa etməyə başlayandan nələr eşitməmişəm. Qrant alıram, hökumətdə hansısa qrupdan nə bilim paket alıram, nələr alıram. Ədi bunu bir dəfəlik birini müəyyənləşdirin. Dələ nə oldu? Hamı sizə qarşı oldu. Yalan danışanda da bir yalan uydurun ki, heç olmasa biraz inandırıcı görünsün. Yoxsa hərəsi bir yalan uydur. Yəni sözüm ondadır ki, bu dəqiqə cinayətin cəzalandırılmaması, onun mükafatlandırılmasıdır tezisi gözümüzün qarşısında baş verir. Biz bunu görürük. Və o cinayət o qədər ruhlandırıla bilər ki, o son nəticədə Azərbaycana çox baha başa gələ bilər. Mən axı tərtər qətliamı haqqında çoxdan demişəm. Tərtər qətliamı Azərbaycanı ya xilas edəcək, ya məhv edəcək. Hələlik çox təəssüf ki, məhv etmə istiqamətində gedir. Asta-asta da olsa gedir o istiqamətdə. Mən bunu deməyi özümə borc bilirəm. Ona görə yox ki, sabah deyim ki, görürsüz, mən demişdim. Xeyr, ona görə yox. O çox cılız hissdir, çox xırda hissdir. Olduqsa xırda hissdir. Məqsəd məmləkəti xilas eləməkdir. Cinayətkarlardan, qanlı cinayətkarlardan. Mən demirəm, indi hakimiyyətin başında oturanlar mələkdirlər, imam övladıdırlar. Rüşvətxor, korrupsiyoner, oğru, talancı olduqca iyrənc bir şeydir. Amma insanları zorlayan, onları işgəncə verən, onları öldürən, onları öldürüb ailələrini zorlayan bu şərəfsizlər qat-qat təhlükəlidir. Demək istədiyim bu tarzdır.